Salam, hər vaxtınız xeyir olsun, dəyərli YouTube kanal izləyicilərim. Bugün 1 yanvar 2023-cü il. Yeni ilimizin ilk günü, bu bayram münasibəti ilə hər birinizi təbrik edirəm. İnşallah bu bayram millətimiz üçün, xalqımız üçün düşərli bir il olar. Hər kəsə bol ruzi arzu edirəm. Keçək evlərimizin təqdimatına. Baxın, belə bir şəhərcik salınır. Abşeron rayonu Masazır qəsəbəsində Masazırın əsas yolu, prospekt yol, yəni 525 nömrəli avtobus dayanacağına çox yaxın bir ərazidə yerləşən belə bir 2 mərtəbə, 3 mərtəbə evlərimiz satışa çıxarılır. İlk növbədə onu qeyd edim ki, evlərimiz çox bir münasib qiymətlə satışa çıxarılıb həqiqətən və evlərimizin tikiliş haqqında məlumat verim. Yəni evlərimizdə gördüyünüz kimi 2 mərtəbə, amma 3 monolit betondan istifadə olunub. Necə? Birinci mərtəbə bütövlüklə istipol, yəni monolit beton, mərtəbə arası 1 ilə 2-ci mərtəbənin arası monolit beton və 3-cü mərtəbə 3-cü monolit beton isə tavan hissəsi belə monolit betondur. Yəni atmalardan istifadə olunmuyubdur. Yerləşmə yeri ideal bir ərazidə yerləşir. Həqiqətən Masazırın əsas yolunun üzərində yerləşir. Asfalt yoldan, magistral yoldan, avtobus dayanacağına maksimum 100-150 metr və evimizə gələn yol birbaşa asfalt yoldur. Məktəblərdir, marketlərdir, bağçadır, hər birisi yaxın bir ərazidə yerləşir. Gördüyünüz kimi, bu yılda fərqli-fərqli qiymətlərdir. Qiymətlərimiz isə 95 min manatdan satışa çıxarılıb, real alıcılarımıza endirim də olunacaq. Qeyd edim ki, kommunallar, qaz, su, işıq, mərkəzi, kanalizasiya, yol isə, baxın, gördüyünüz məhlədə isə 6 metr enində yol buraxılıbdır. Sənəd kupçadır, notarial qaydada alqı satqı olunacaq və keçək evlərimizin biri ilə sizi tanış edin. Evlərimizin. Qeyd edim ki, evlərin artıq çoxsu satılıbdır. Yəni, az sayda ev qalıbdır. Belə tez satılma səbəbi isə qiymətin münasib və evin keyfiyyətlə tikilməyidir. Adətən gələn müştərilərimiz, belə deyim, yolu problem edirlər ki, yoldan uzaq falan. Amma bu evlərimizdə həqiqətən yola çox yaxın ərazidə yerləşir. Həyətinə rahatlıqla 2-3 maşın, 2 maşın daxil etmək olar. Həyətin sağ tərəfinə də yer buraxılır. Kommunallar saydığım kimi qaz, su, işıq, mərkəz, kanalizasiya və evimiz 6 daş kürsü üzərində tikilibdir. Qoşaq daşdır, pəncərələr, şəbəkə pəncərələr və keçək sizi evimizin içi ilə tanışırım. Qeyd edim ki, hal-hazırda təqdim etdiyimiz ev 2 mərtəbədir, amma 3 mərtəbə olan da var. Yəni, 2 mərtəbə yaşayış, üstü mansard tipli evlərimiz də var. Giriş qapısından içərə daxil olduqda geniş belə bir dəhliz. Onu da qeyd edim ki, gördüyünüz kimi, 1-ci mərtəbə bütövlüklə monolit beton, üstü mərmər daşlarla döşənilibdir. Sol tərəfdə gözəl, işıqlı bir qonaq otağı qarşılayır bizi. Kanalizlərimiz bu evlərdən 17 dənəsi satılıb, yəni tikilib satılıbdır bu məhlədə. Həqiqətən, yəni 5-6 ay ərzində hər birisi satıldı. Yəni belə tez satılma səbəbləri aydındır ki, qiymətin münasib və işin keyfiyyətlə görülməkdir. Pəncərəsi öz həyət yanı sahəsinə baxır, isidilməsi evimizin kombi sistemidir. Bütün otaqlara kombi xətti çəkilib hazırdır. Və qonaq otağımızla üzbəüz yerləşən mətbəximiz. Gördüyünüz kimi bütövlüklə istipol, geniş bir mətbəx. Adətən xanımlarımız mətbəxin kiçik olmağından şikayətlənir. Amma bu evimizdə mətbəximiz də yetər qədər genişdir. Və mətbəximizin də pəncərəsi gördüyünüz kimi birbaşa evimizin ön hissəsinə baxır. Hər iki mərtəbədə sanitar qovşaq var. Birinci mərtəbəmizdə yerləşən sanitar qovşaq. Qeyd edim ki, evimizdə son tamamlanma işlərinə qalıb.
Sanitar qovşağının tavan hissəsinin yığılmağı, yəni o qiymətin içərisində bu işlət hamısı tam təhvil veriləcək. Pilakənin altında, ikinci mərtəbəyə qalxan pilakənimizin altında belə bir kladovka artıq əşyalarınızı yığmanız üçün və keçək ikinci mərtəbəyə. Birinci mərtəbə haqqında ümumi məlumatı bir daha verim. Bütövlüklə monolit beton, isti pol, bir qonaq otağı, mətbəx, sanitar qovşaq. Yuxarıda, yəni ikinci mərtəbəmizdə yerləşir, 3 yataq otağı və bir sanitar qovşaq. İkinci mərtəbəyə qalxdıqda, gördüyünüz kimi solda yerləşirdi sanitar qovşaq və sağ tərəfdə isə yataq otaqlarımız. Yataq otaqları ilə sizi tanış edin, baxın. Gördüyünüz kimi geniş, işıqlı yataq otaqlarımız və bu yataq otağımızın da pəncərəsi birbaşa evimizin ön hissəsinə baxır. Evimizdə ən çox xoşuma gələn nələr oldu, həqiqətən. Bütün otaqların işıqlı olmağı. Daha bir ikinci yataq otaq. Gördüyünüz kimi bu yataq otağımızda kvadratı genişdir. Və üçüncü yataq otağımız. Bu yataq otağımızın ən üstün cəhəti, baxın, balkona çıxışı olmağıdır. Və evimizdə gördüyünüz kimi bütün otaqlarının pəncərəsinin qarşısı açıq. Günəş işığı rahatlıqla düşür. Adətən müştərilərimiz fikirləşir ki, yanaşı evlərdir. Evlər birləşibdir. Pəncərələrinin qarşısı bağlı falan. Xeyr. Gördüyünüz kimi proyekti bütövlüklə çəkdim. Gördüyünüz ki, pəncərələrinin hər birisinin qarşısı açıq və evlər arası məsafələr saxlanılıb. Bir daha göstərim məhəlləni. Və sonda olaraq sanitar qovşaq. Qeyd edim ki, dediyim qiymət ilkin qiymətdir. Yəni, real alıcılarımıza endirim də olunacaq. İkinci mərtəbədə yerləşən sanitar qovşağımız. Hər iki mərtəbədə sanitar qovşağı var. Ətraflı məlumat üçün 070 330 90.